Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomda miniatür dovşan yuvası hazırlayacağım. Hazırlanması çox asandır, buyurun videomuzu izləyə bilərsiniz. Yuvanın ölçüsünü zövqünüzü uyğun formada ayarlaya bilərsiniz. Alt hissəyə sadə düz kardon, üst hissəyə kardonu bu formada qıvırıb, biraz dairevi formada kardon yapıştıracaq və kardonun üz qabığını soyuram ki, dam hissəyə daha çox bənzəsin. Çalışın belə 3 qat kardondan istifadə edin. Mən 2 ədəd eyni ölçülü kardon kəsib yapıştırdım. Açığın desəm, mənim bu formada kardonum artıq əlimdə yoxdur. Hamısı birbaş düz formadadır və qabığın soyduqda bu formada dam hissəni əldə edə bilmədim. Ona görə əlimdə olan bu kardonla İki hissə hazırlayıb yapışdırdım ki, damın ölçüsü biraz böyük olsun. Əgər bu kardonu birbaşa uzun formada tapsaz, orta hissəyə calaq vurmadan da hazırlaya bilərsiniz. Hal-hazırda əlimdə istifadə elədiyim kardonu isə məktəbli dükandan hazır formasında, böyük list formasında satılır. O formada əldə elədim. İstəsəz, almaq istəsəz əgər, list kardon deyin, o zaman bunu tapa bilərsiniz. Kənar hissələrə həm kardonların arasındakı calaq hissəni itirmək üçün, eyni zamanda daha gözəl görünməsi üçün belə həsir ip yapışdırıram. Başqa dekordan, lentdən də istifadə edə bilərsiniz. Yuvanın qapısının kənarına mən belə hörmə kəndiri yapışdıracağım. Əgər bu kəndirdən yoxdursa, o zaman istəsəz, kənar hissələrdə istifadə olunan ip formasında kəndiri yenə iki qat formada yuvanın qapısına da yapışdıra bilərsiniz. Damda gözəl görünüş əldə eləmək üçün süni çimdən belə kiçik hissələr kəsib yapışdırıram ki, mamur formasına bənzəsin. Bir dəfə bir izləyicimiz yazmışdı ki, qoyunun içində belə otlar yapışdırmışsınız, amma qoyunun içində ot bitmir. Mən bunu cavab yazmışdım ki, istifadə olunmayan quyu məqsədi ilə mamur görüntüsü üçün yapışdırmışam. Eyni ilə bu yuvada da mamur görüntüsünü əldə eləmək üçün belə kiçik çimlər yapışdırdım. Zövqə uyğun olaraq kəpənək də yapışdıra bilərsiniz, böcəklər də yapışdıra bilərsiniz. Pəncərə hissə üçün mən qara fetirdən kiçik 4 bucaq kəsib yapışdıracağım. İstəsəz bu hissəyə qara markerlə də sadə görüntü, yəni düz bucağı çəkə bilərsiniz. Pəncərənin ara kəsmələrində bu formada çöp şişlər istifadə etmək daha məqsədə uyğundur. Yoxdursa kardon da yapışdıra bilərsiniz, yaxud həsir ipdən də ara kəsmə hazırlaya bilərsiniz. Və dovşanlarımız üçün yeməyə narıncı fetirdən yer kökü hazırlayacağım. Seramik xəmirdən eləmək də olar və daha canlı görünüş əldə eləmək olar. Bu dəfə keçədən də hazırladım ki, bəzən seramik xəmiri bəzi izləyicilərimiz yazır ki, özümüz əldə edə bilmirik, satışdan hazır formada tapaq. Ona görə ən sadə formasını sizə göstərməyə çalışdım.
Yuvaya koymaq üçün belə hazır dovşan fiqurları var. Onlardan istifadə edəcəm ki, miniatürüm biraz da gözəl olsun. Dovşanın birini yuvanın içinə yerləşdirəcəm. Və bununla da miniatürümü tamamlamış olacağım. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək.